Salam dostlar, izləyicilər. Hər birinizi xoş gördü. Bir müddət idi ki, mən canna açmaqdan uzaq idim, ara vermişdim. Bunun səbəbi sıx iş qrafiki ilə əlaqədardır, bir balaca başım qarışıqdı. Amma bu günləri bir məsələ ilə bağlı mütləq və mütləq mən özümə Boz bilirəm ki, qısazıda olsa sizinə fikirlərimi bölüşüm. Artıq iftar vaxtıdır, az qalıb, yəni. Oruç tutanların da Allah orucunuzu qəbul eləsin. Bu gün Siyəzən rayonunda mədəniyyət evində İlahır Çərşənbəsinə əlaqədar tədbir keçirilib. İcra kimiyanın başçılığı ilə də, yəni Noruz Məlim şəxsən iştirak eləyib bu tədbirdə. Və bəzi şəxslərə medal verilib. Onlardan biri də Siyazaranın bələdiyyəsi Azərbabayevdir. O Azərbabayev ki, dırnaq içində bu adamı biz tərifliyirdik. Yəni artıq hamiya məlumdur ki, ə, 23 illik bələdiyyə olduğu müddətdə ə, bir siyəsəniyə bu adamın xeyri dəyməyib. Anca özü və ətrafı və vəzifəsindən sui-istifadə etməklə mülklər, kafeellər, iri ticarət mərkəzləri Bakıda o mərkəz rayonlarda ayrı-ayrı yerlərdə evlər, bağ evləri, lüks qubad illərində indi hal-hazırda cadı səfiləmirsə Qoba oteldir. Bağ evi, villası, bahalı maşınları və sər və ilə xır. Uşaqlarını hamısını düzəltdirib polisa, yaxşı-yaxşı işlərə. Yəni bu əvvəli rəhmətli atası ustao olub, zəhmətkeş kişi olub. Yəni ev tikməklə banna olub. Bu vəsfədə olandan sonra bu varidatı əldə edilib. Mənim məqsədim odur. Yəni qısacəcə olaraq sizləri məlumatlandırmaqda. Deməli xalqı kimlər daha çox təl yacaq, rəssiyyəsindən sui-istifadə etməklə əzəcə varidat toplayacaq. Hə onlar medalla təltif olunacaq. Əbədbəxtlikdir bu. Ona görə də baxırıq ki Çimət tutullar şərəf şöhrət ordeni. Ha bu nə deməkdir? Novruz Novruzo novruz Sezan Əcirabayçısı 72 yaş var. 30 ildir icra bayçısıdır. Birin özünə birin Azər Babayevə. Belə olmaz axır. Hər şeyin cizgisi var da. Bəli, ölkə bayçısı hörmətli prezidentimiz İlham Əliyev çıxışlarını prezident aparatında fərqli vəziyyətin olmasından bağlı fikirər bildirir. Həm fikiram və proseslər də gedir şahidiyikdə. Amma və lakin bizlər onun da şahidi oluruq ki, hələ də prezident aparatı, köhnə kafallar, o fetomu deyək, içimizdəki 5-ci kolonmu deyə, onların baskısı altındadır. Çox güclü təsirləri var. Nə qədər ki Zeynal Nağdalev ordadır, belə də olacaq da. Göndərir öz adamını, kurator Habil müəllim. Gəlir, yir içə çıxı gedir. Bu qədər şikayətlər gedir, heç biri araşdırılmır ha. Prezident də alladılır. Bir soruşan yoxdur Qabala. Bu 20-ci illi bələdiyyəli dövründə bu boyda milyonlarla adı bir bələdiyyətçi Sezanovun bələdiyyəçisi bu mülkləri necə sahib çıxa bilər axı? Bunun gəlir deklarasiyası qoyulmur ortaya. Bu məmurdur, adına şirkət var, bizneslə məşğul, hektarlar ərazidə badam və sayın ağaclar əkdirir, başqa işlərlə məşğul. Amma biz görmüşük ki, Konstitusiya açıq yazır ki, məmur pedaqoji və yaradıcı fəaliyyətdən savaya, heç bir fəaliyyətlə məşğul ola bilməz, xüsusən də bizneslə. A bu necə olur ki? Bir bələdiyyəyə qanunun gücü çatmır demək? Xeyr, bu qanunluq deyil. Bilirsən, sistem çürükdür. Dəfələrlə baş prokurora, prokurora, Camran müəllimə müraciətlər etmişik. Nəticəsi yoxdur hələ ki. Korrupsiya qarşı baş idarə olsun. Məktublar göndərilir. Çağırılırlar, Əvəz salam. Elə belə heçsən yoxdur. Allah rəhəmsətin. Burda maraqlı tərəflər var da, təbii ki. Bu balaca uşağa da bu nağılı danısan, biləcək ki, vəziyyət nədir. Ona görə də Benjamin Franklin məs bizi gündə olanlar üçün qanunu hansı yerlərdəki qanunlar işləmir. Hörümçə toruna bənzədir və iri juqlar, həşəratlar həmən hörümçə torunu dəlib keçir. Ağcaqanatdır, milçəkdir. O 70 sürdə bizi kimdə ilişir qalır? Həminlar üçün ju qanun hə, işə düşür. Bu nə vaxta kimi? Yəni bu davamlı ola bilməz. Başa düşürüyə, yəni reallıqda işlər gedir və bunlar ə, sıradan işlər deyil. 27 ildir bunlar kadrlarını hər tərəfə səpəliyiblər. Bunlar gücdülər. Zamanla inşallah güc nisbəti dəyişəcək. Buna şübəmiz yoxdur. Baxmayaraq ki, bədbin notlarla başlasam da, mən optimisadam. Mən inanıram, mən ümidliyəm. Və məni hissədir heç va hallatmir. Və bizlər sonda qalib gələcəyik. Güzümüz birlikdə dostlar, həvəsən düşmək olmaz. Sadəcə olaraq məni üzən odur ki, bir bələdiyyə Varidat toplayır, özünə hər imkanı şəraiti qurur. 20 yanvar olsun, 26 fevral Xocalı soyqırımı olsun. Tədbirlərə çıxmır. Halbuki icra başçısı belə orada idi. Bu icra başçısının zəifçiliyi idi. Ki, özü olan tədbirdə bələdiyyəsi yoxdur. Çünki gözü kölgəlidir. Açıl demək lazım. Mən sərbəst adamam. Açıl deməklar gözü kölgəlidir. Kimlər ki, mən də olsam rəhbər, məni yezidləyənə də başım aşağı olar yanında. Və gəlim görürəm ki, qapının ağzında Qatibəsinə deyib gəlirik keşindədir. Məni görür tez gəlirlər içəri. Budur reallıq. Reallıq budur. Belə bir adama, xalqına, hüzünlü hörmət qoymayan adama Heydər Əliyevin adına 100 illik jubley medalı vermək Heydər Əliyevin ruhuna birbaşa hörmətsizlikdir. Ayız Elan Allah danıyır. Hara baxırsız siz? Mən başa düşürəm, el, Noruz, Noruzun uzun müddətdir silahdaşsınız. Aranız arazdan su keçmir amma olmaz axır qanun qanundur da bir araşdırın ki bu medalı verəndə kimə verirsiz sabah onlara qabağında dura bilməyəcəksiz belə-belə işlər dostlar izləyək bəyənək və ictimailəşməsi üçün paylaşaq dostlar